Konferans iştirakçıları əvvəlcə ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, önünə gül dəstələri düzüblər. Heydər Əliyev mərkəzində keçirilən konfransda Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, Azərbaycan Respublikası Təhsil Nazirliyinin Ümumtəhsil Şöbəsinin direktoru Aydın Əhmədov və rayon təhsil şöbəsinin müdürü Rüfət Hacıyev, eləcə də pedaqoqlar iştirak ediblər. Konfrans dövlət himnini səsləndirmək ilə açıq elan olunub. Daha sonra Quba rayon təhsil şöbəsinin müdürü Rüfət Hacıyev konfransın gündəliyini açıqlayıb. Daha sonra tribunadan geniş məruzə ilə çıxış edib. Təhsil işçilərinin konfransında çıxış edən rayon təhsil şöbəsinin rəhbəri öz məruzəsində ilk olaraq ötən tədris ilindəki uğurlardan bəhs edib. Ötən dərsin ilk günlərinə görə 25.660 şagird müvəffəq qiymətlərlə yuxarı sinflərə keçirmiş və ya məktəb bitirmişdir. 1901 şagird orta təhsili, 1294 şagird tam orta təhsili üzrə kursu bitirərək attestat almışlar. Bundan əlavə 18 şagird orta təhsili, 99 şagird tam orta təhsili eksternat qaydada bitirmişdir. Ümumi orta təhsil üzrə 16, tam orta təhsil üzrə 45 şagird fərqlənmə attestatına yerləşmişdir. Bu nəticələr əvvəlkinin göstəricilərinə müvafiq olaraq 6 və 9 sayda çoxdur. 1 şagird 11-ci sinifli qızıl medalla, 1 şagird gümüş medalla bitirmişdir. Ümumilikdə 2017-18-ci dərs ilinin 4872 şagird əla, 7840 şagird 4 və 5 qiymətlərlə bitirmişdir. Məzunların ali məktəblərə qəbul imtahanlarında nəticələri sevindirici olmuşdur. 1-5-ci qruplar ümumilikdə 1266 abituriyentdən 515 nəfər keçid balını toplayaraq ali məktəblərə qəbul olmuşdur. Daha sonra yeni tədris ilində qarşıda duran problemlər, təhsilin inkişafında təhsil işçilərinin qarşısında hansı vəzifələrin durduğunu qeyd edən Rüfət Hacıyev bildirib ki, təhsilin səviyyəsinin yüksəldilməsi üçün pedaqoqların rahat iş şəraiti ilə təmin olunması önəmlidir. Sonra söz Təhsil Nazirliyi nümayəndəsinə verilib. Konfrans iştirakçılarını salamlayan Təhsil Nazirliyinin Ümumtəhsil Məktəblər Şöbəsinin direktoru Aydın Əhmədov, Qubada elmin və təhsilin daim yüksək səviyyədə olduğunu diqqətə çatdıraraq vurğulayıb ki, ötən təhsil ilində Qubada məzunların göstərdikləri nailiyyətlərin yeni tədris ilində daha da çox olması istiqamətində işlər görülməlidir. Konfransda çıxışı zamanı yenicə tələbə adını alan abituriyentləri, onların müəllimlərini və valideynlərini təbrik edən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev yeni tədris ilində bütün pedaqoji kollektivə uğurlar arzulayıb. O öz çıxışında son dövrlərdə təhsil sahəsinə göstərilən dövlət qayğısından bəhs edərək bildirib ki, şagirdlərin təhsil şəraitinin yaxşılaşdırılması istiqamətində çoxlu işlər görülüb. Quba rayonunda da təhsil sahəsində son illər bir sıra uğurlar əldə olmuşdur. 2004-cü ildən başlayaraq rayonda 60-a yaxın məktəb binası tikilmiş, 10-a yaxın məktəb binası isə əsaslı təmir olunmuşdur. Təhsil müəssisələrimizin maddi-texniki bazası xeyli gücləndirilmiş, informasiya texnologiyalarının tətbiqi sahəsində mühüm irəliləyişlər əldə olunmuşdur. Məlum olduğu kimi Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev 2018-ci il 2 fevral tarixli sərəncamı ilə rayonumuzun daha 8 yaşayış məntəqəsinin Nütə, Cimi, Dərk, Rük, Alıç, Çarxaçı, Qarxum və Zıxır kəndlərində modul tipli məktəblərin quraşdırılması nəzərdə tutulmuşdur. Hazırda həmin məktəblərin inşası davam etdirilir. Rayonun təhsil göstəriciləri də getdikcə yaşılaşmaqdadır. Hesabat məruzələri dinlənildikdən sonra konfrans iştirakçılarının təklifləri dinlənib. Konfransın sonunda təhsil işçilərinin adından dövlət başçısı Prezident İlham Əliyevə müraciət qəbul olunub. Müraciətdən sonra yüksək bal toplayaraq tələbə adı qazanan abituriyentlər rayon icra hakimiyyətinin xüsusi sərəncamı ilə fəxri fərmanlarla mükafatlandırılıb.
Onu da qeyd edək ki, sentyabrın 7-sində Qubadakı Yaşıl Teatrda tələbə adı qazanan məzunlarla görüş və onların şərəfinə konsert proqramı təşkil olunacaq.